Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Eldəniz Səlimovun deputat səlahiyyətlərinə xitam verilib. Bunu açıqlamasında Milli Məclisin İntizam Komissiyasının katibi Nurlan Həsənov deyib. Qeyd edək ki, deputat Eldəniz Səlimova hökm oxunub və o 3 il 6 ay müddətini azadlıqdan məhrum edilib. Hökm Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hakimi Hafiz Əliyevin sədrliyi ilə keçirilən prosesdə elan olunub. Xatırladaq ki, bu il iyulun 29-unda Xaçmaz şəhərində yerləşən Starry Dvor restoranında Milli Məclisin deputatı Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifə Əsasının icrası ilə əlaqədar zor tətbiq etməsi faktı ilə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla qeyd edilən tarixdə Eldəniz Səlimovun qohumuna məxsus olan restoranda Xaçmaz rayon polis şöbəsinin qeydiyyat və şəxsiyyət vəsiqəsi qrupunun inspektoru, polis leytinantı Zaur Mirzəyevin bir neçə gün öncə öz xidməti vəzifəsini icra edərək həmin restoranda xüsusi karantin rejimi qaydalarının pozulması ilə əlaqədar etdiyi qanuna müvafiq hərəkətləri özünə hörmətsizlik kimi qiymətləndirərək Zaur Mirzəyevin ünvanından nalayiq ifadələr işlətməklə sonuncunun sifət və baş nahiyəsinə yumruq və başı ilə zərbələr vurmaqla sağlamlığına yüngül zərər vurmaya aid bədən xəsarətləri yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Eldəniz Səlimov Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərini aşmama maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunub və barəsində Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Daha sonra cinayət işi baxılması üçün aidiyyat üzrə Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun inzibati ərazisində yaradılan nəzarət postlarında aparılan yoxlamalar zamanı bir neçə şəxsdən qanunsuz olaraq əldə edilən müxtəlif növ silah-sursat aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə cari il ərzində Cəbrayıl rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri nəzarət tədbirləri çərçivəsində yoxlamalar aparılarkən qanunsuz olaraq silah-sursat əldə edən şəxslər müəyyən olunub. Həmin şəxslərin barəsində qanuna müvafiq tədbir yerinə yetirilib. Aşkarlanan bir avtomat, 2 qumbara, 4 minatan mərmisinə məxsus başlıq, bir nişangah qurğusu, bir sandıq və 1749 müxtəlif çaplı patronlar adiyyatı üzrə təhvil verilib. Sabiq birlik komandiri general-leytinant Rövşən Əkbərovun cəzası dəyişdirilməyib. Birinci instansiya məhkəməsinin çıxardığı qərar qüvvədə saxlanılıb. Bu barədə qərar Bakı Apellyasiya Məhkəməsinin hakimi İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesdə elan oldu. Qərar əsasən onun apellyasiya şikayəti təmin edilməyib. Qeyd edək ki, rəsmi məlumata əsasən Rövşən Əkbərovun 2001-ci il mayın 31-dən iyunun 1-nə keçən gecə Kiyev şəhəri Dekstiyarov küçəsi 7 ünvanında yerləşən Sikora kafesində yeyib içdikdən sonra saat gecə 4 radələrində həmin kafenin yaxınlığı Elçin Əliyev ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən poliqanlıq niyyəti ilə sonuncunun ürək nahiyəsinə kəsici, deşici predimetlə xəsarət yetirərək Elçin Əliyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Rövşən Əkbərova Cinayət Məcəlləsinin 12.1, 120.2.2 qəsdən adam öldürmə və 12.1, 221.3 poliqanlıq maddəsi ilə ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onun barəsində olan cinayət işinin istintaqı başa çatdırılaraq baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Məhkəmənin hökmü ilə o 10 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Əkbərovun ittiham olunduğu Cinayət Məcəlləsinin 12.1, 221.3 huliqanlıq maddəsi ittihamdan xaric edilib. Dekabrın 27-sində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda Məntəqəsində xidməti müşavirə keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib.
müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri cəlb olunub. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik, birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər müşavirəyə video bağlantı vasitəsilə qoşulublar. Müdafiə Naziri Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Hadrut qəsəbəsinə səfəri zamanı Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdırıb. Azərbaycan xalqı və silahlı qüvvələrin ali baş komandanı tərəfindən rəşadətli Azərbaycan ordusuna ən yüksək qiymət verildiyi qeyd olunub. Müşavirədə dövlət sərhədində və Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi ərazilərdə mövcud vəziyyət təhlil olunub. Nazir xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsini, xüsusilə qarşıdan gələn bayram günlərində ayıq-sayıqlığın artırılmasını əmr edib. Qoşunlarda keçirilən təlimləri müsbət qiymətləndirən nazir, bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədilə müxtəlif təlim və praktiki məşqlərin real döyüş şəraitinə uyğun gecə və gündüz vaxt aparması ilə əlaqədar tapşırıqlar verib. Qış dövrü ilə bölmələrin maddi, texniki və mühəndis təminatı, o cümlədən şəxsi heyətin xidmət şəraitinin yaxşılaşdırılması və tibbi təminatının gücləndirilməsinə xüsusi diqqət yetirilməsi, hərbi qulluqçuların isti geyim və yeməklərlə vaxtında təmin edilməsinin vacibliyi diqqətə çatdırılıb. Müdafiə Naziri həmçinin tərbiyəvi işin planlı şəkildə aparılması, qoşunların döyüş tapşırıqlarını yerinə yetirməyə daim hazır olmaları üçün ideoloji iş və mənəvi-psixoloji təminatın daha da gücləndirilməsi ilə bağlı vəzifəli şəxslərə konkret tapşırıqlar verib. Qadağan edilən informasiyaları yayan saytlara xəbərdarlığın məzmununa dair tələb dəyişdirilib. Bu, Milli Məclisin bugün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında qanuna dəyişiklik layihəsində öz əksini tapıb. Layihəyə əsasən, xəbərdarlığın məzmununda yayılması qanunla qadağan edilən informasiya barədə məlumat, müvafiq informasiyanın internet informasiya ehtiyatından götürülməsinə və ya internet informasiya ehtiyatına və onun müvafiq hissəsinə müraciətin məhdudlaşdırılmasına dair tələb, belə tələb üçün qanunda nəzərdə tutulmuş əsaslar, habelə müvafiq tələbə vaxtında riayət edilməyəcək təqdirdə görüləcək tədbirlər barədə məlumat göstərilməlidir. Hazırda qüvvədə olan qanuna əsasən, müvafiq icra hakimiyyəti orqanı yayılması qadağan edilən informasiyanı internet informasiya ehtiyatında yerləşdirilməsi hallarını bilavasitə aşkar etdikdə və ya fiziki, hüquqi şəxslərdən yaxud dövlət qurumlarından daxil olmuş əsaslandırılmış məlumatlar əsas aslında müəyyən etdiyi də bu barədə internet informasiya ehtiyatının və onun domen adının sahibinə və host provider-ə yazılı xəbərdarlıq edir. Digər bir dəyişiklik ilə isə bu prosedur internet informasiya ehtiyatının müvafiq hissəsinə bir və ya bir neçə web səhifəsinə də şamil olunacaq. Belə ki, xəbərdarlıq edildiyi vaxtdan 8 saat ərzində yayılması qanunla qadağan edilən informasiya internet informasiya ehtiyatından götürülmədikdə və ya internet informasiya ehtiyatına və onun müvafiq hissəsinə müraciət məhdudlaşdırılmadıqda müvafiq icra hakimiyyəti orqanı informasiyanın internet informasiya ehtiyatından götürülməsi və ya internet informasiya ehtiyatına və onun müvafiq hissəsinə müraciətin məhdudlaşdırılması barədə ərizə ilə rayon məhkəməsinə müraciət edəcək. Hazırki qanunvericiliyə əsasən isə xəbərdarlıq edildiyi vaxtdan 8 saat ərzində yayılması qadağan edilən informasiya internet informasiya ehtiyatından götürülmədikdə müvafiq icra hakimiyyəti orqanı həmin orqanın yerləşdiyi yer üzrə rayon və yaxud da şəhər məhkəməsinə internet informasiya ehtiyatına müraciətin məhdudlaşdırılması barədə müraciət edir. Dəyişiklik layihəsi müzakirədən sonra səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Hazırda F-35-lərin alınması ilə bağlı problemlər var. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu keçirdiyi mətbuat konfransında deyib. Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden, Türkiyənin dövlət başçısı Rəcəb Tayyib Ərdoğanla son görüşündə problemlərin həll olunmasını istədiyini, əlaqələrimizin inkişafında maraqlı olduğunu bildirmişdi. İnanıram ki, gələcəkdə dialoqlar olacaq. Lakin bugün F-35-lər satılmayacaqsa, ya verdiyimiz pullar qaytarılmalı, ya da həmin məbləğdə yeni silahlar alınmalıdır deyə Xarici İşlər Nazirliyi başçısı bildirib. Ermənistanın havadarı şəkilində qələmə verilməsi Fransanın nüfuzuna xələl gətirir. Bu ölkənin Qarabağ münaqişəsi ilə bağlı siyasəti radikal səpkidə dəyişdiyi üçün iflasa uğradı. Bunu rusiyalı politoloq Sergey Markov bugünlərdə Fransada prezidentliyə namizəd Valeri Pekrezin qanunsuz olaraq Xankəndinə getməsinə münasibət bildirərkən deyib. Valeri Pekrez Fransanın erməni diasporunun maliyyəsinə göz dikib. Fransa ən antitürk ölkələrdən biridir və onlar İslam
əleyhdarları seçicilərinin rəğbətini qazanmağa çalışırlar. Bunun üçün Fransalı siyasətçilər Türkiyəni və deməli Azərbaycanı da hədəfə götürməyə səy göstərirlər, deyə o əlavə edib. Rusiyalı ekspertin fikrincə, qatı ermənipərəst mövqeyi ilə seçilən Fransa bu yüzdən əvvəllər ATƏT-in Minsk qrupunun da fəaliyyətinə ziyan vururdu. ATƏT-in Minsk qrupu həmsədr olaraq hər hansı nüfus sahibi olmayan Fransa əslində bu qurumun iflasa uğramasının başlıca təqsirkarıdır. 20 il vasitəçi olaraq danışıqlar apardılar və nəticəsi sıfır oldu, deyə Rusiyalı politoloq vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3 dərəcə, gündüz 8-11 dərəcə isti olacaq. Bakıda gecə 1-3, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.